kanala abone olmağı və bildirişlər açmağı unutma. Ay bülə, şeydir, zərbə dalğası. Bu zərbə dalğasıdır bildiyiniz yani. Burası görəsən nəyin zərbə dalğasıdır? Uf, effektə gəlir. Oy bülə, vaxtında qaldırdım. Oğraşdı vaxtında qaldırdım. Getdi bax. Oy bülə. Siz onu gördünüz? Qan töküldü. Bu taxtanı ona görə qoydular bura ki, yəni burad ağıllı ol. Dəysən pox olasın. Başa düşdüm. Oradakı o tətiyi çəkəndən sonra ikinci dəfə bağlamalıyam. Yəni tətiyi açdım. Zərbə dalğası vurdu, tətiyi bağlamalıyım təzdən. Risk eləməyəcəm, qoy bir dəfəndə vursun, sonra keçim. Nədir bu? Ümumiyyətlə, nədir bu belə? Mən adətən belə, yuxularım belə olur da, yəni gördüyüm yuxular adətən belə olur. Bu nəyin şeydi açdım mən. Aslında bir... Oy bülə! Uff, deyəsən başa düşdüm. Burası da belə eləməliydi, vəssalam. Başa düşdüm. Vso. Əslində çox düşünməyə ehtiyac yox imiş burada. Hər şey olduğu qədər sadə imiş. Aha, indi gəl burada iliş qal. Bilə. Uf, nə pisdəydi ala. düymələri saf saldım, tullanmadım. Tullanmaq unutdum. Bu nəyin zərbə dalğasıdır? Mənə biri izah eləsin. Getdi, vso. Keçdik. Bitdi bu söhbət. Aha, tökülmüşdü. Oy bilə. Hə, qapını açıb keçmək üçün eləyirik bunu. Başa düşdüm. İçərdəki insanlar real insanlar deyilmiş bu arada. Bu nəyin zərbə dalğasıdır? Mən maraqdan öldüm. Of. Of. Of, hiss elədiniz o şapalağı. Bu zərbə dalğası dədə şapalağın zərbə dalğasıdır. Bilməyənlər üçün deyim. Dədə şapalağı da belə muşunu dəyir. Aha, bu nədir buradan? Yaxşı. Qutarmadı bu zərbə dalğası söhbəti.
Dəydi. Dəydi nədir? Qutardı. Yaxşı, başa düşdüm. Qəribədir. Çox qəribədir. Və belə başa düşürəm ki, bütün o suallarım cavabsız qalacaq. Yəni, nəyin dalğasıydı o? Niyə? Yəni, o suyun içindəki qız nədir? Ləşi, mən hara gedirəm? Buralar nədir? Uf! Uf! Getdim bax. Qəşək. Uf! Mən uşağın yerində olsaydım batırmışdım şalvarımı. Ay bilə. Öldüm ala. Öldüm ala. Aha. Yuxarı necə çıxım? Daha öldüm ala, nə edirəm? Ölmədim yoxsa? Yox ha, ölmədim, yaxşı qurtardım. Sən öl, yaxşı qurtardım. Nə bax? Всё, я всё, всё, всё. Ha, son belə deyim də isə son saniyədə qurtardım. Qıl. Qıldaydım da yəni. Mənə indən sonra qılman nərbəla deyə bilərsiniz. Daha doğrusu mənə yox, bu bizim vətəndaşa. Bizim bu dosta, oyunçuya. Qılman nərbəla. Gəl ay nərbəla, aç görüm bu nədir. İndi başına nə pox gələcək. Aha. Başa düşdüm. Keş, keş, keş. Vso. Birinci dəfədən nə əcəb ala? Birinci dəfədən. Özünə qışa sakitçilik deyə. Bizi axtaran yox, öldürən yox. İndi qız idi da bir dənə öldürən bizi. Daha doğrusu bu yaxınlarda yeganə o varlıq idi ki bizi öldürmək istəyirdi. Başqa heç kimin vecinə deyilik. Düzdür, belə bir sual yarana ki, niyə vecin olaq? Çünki hələ bir şey elədiyimiz yoxdur. Deyəm ki, biz belə xalq düşməniyik, nə bilim, dövlət dağıtmışıq. Bu nədir belə? Aha, bir dənə də tapmaca. Mhm, başa düşdüm. Başa düşdüm. Birinci bu tullanmalıdır. Birinci bu olmalıdır. Sonra budur. Şo, bu qədən bəhs et. Aç görüm, tullan görüm. Nə mənası aparatdır? Niyə belə aparat niyə olsun? Bunun məqsədi nədir ümumiyyətlə? Belə şeyin məqsədi nədir ümumiyyətlə belə bir aparatında, yəni bundan başqa? Nə mala, o qədər sual yaranır. Bu oyunda, oy sənin ananı! Bilə, qız. Bilə, qız dirildi, gəldi üstümüzə, buna bax. İt qızına bax, ya. Rədd ol. O başqasıdır, onların deməli çoxdur. Başqa izahı yoxdur bunun. Ondan çoxdur. Ona bax, ona bax, ona bax, it qızına bax. Orada de. Bilə, qorxuram ala düşməyə.
Oğraşdı qorxuram düşməyə. Buna bak, buna bak, buna bak, sırazı, sırazı, buna bak, buna it deyilə bil, it deyilə, itdən betər deyə. Bu sənlə poxsan, ya vabşi? Sən niyə varsan bu oyunda? Niyə varsan orada? Niyə, sən nəsən vabşi? Nə mənasız varlıqsan, Allah, nəsə eksperiment aparıblar, ya burada konkret. Və gördüyüm qədər ora qaçmalıyam. Ay səni. Nə qardın az? Ay. Nə pis şeysən az sən? Nə pis idi ala o? Bu nədə başa? Buna niyə sökənirsən sən belə? Bla. Nə eləyəcə yala? Paçaka dəyməyin birdən nə olar? Dava çıx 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 çıx! Lox! Lox! Qoyun! Ha ha ha! Of, o da deyəsən lox olan mən olam, mənəm burada. Buna bax, zibilə bax, çatır ey mənə. Həyəcandan ölürəm mən, bu burada çatır mənə. Ah, elə bildim geri qaytaracaq ala məni. Əslində geri qaytardı faktik olaraq, prosto elə bildim bütün xəritədə geri qaytaracaq. Bu məqsəd nədir indi? Bu məqsəd nədir indi? Bu məqsəd nə idi indi? Bu kır çoxdur. Burada deməli nəsə var mən aparmalı olduğum. Hı-hı. Aha, it qızı qoymur. Və burada knopka var. Maraqlıdır. Çox maraqlıdır. Mən kruçoku nəyi taxıb aparmalıyam? Çox qəribədir. Bəlkə qızı taxmalıyam kurçoka, belə pis çıxmasın. Bunun başqa nə mənası ola bilər? Məqsədi nədir bunun başqa? Maraqlıdır. Buna bax, sırazı tutur. Sırazı tutur ya qız. Of, qəribədir. Qəribədir, qəribədir, qəribədir. Nə eləmək lazımdır burada ümumiyyətlə? Vay, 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 vay. Deyəsən başa düşdüm. Deyəsən belə bir şeydir bu. Qızı o başa aparmalıyam.
Qız elə bilsin ki, mən o tərəflərdəyim ardasa. Nara sıraz ayağımdan yapışır, bax. İt qızına bax. İt qızına bax. Sırazı gəlir, sıkunduna gəlir. Qan iyisini elə bil hiss eləyir. İt qızı. Yox, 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 tutma mən it qızı. Bilə, bu oyunu oynayanda ürəyim dayanır. Və deyəm ki, qorxuludur, qorxulu deyil, sadəcə həyəcanlıdır. Bilə, çox həyəcanlı oyundur. Heç qorxulu deyil, prosto həyəcanlıdır. Mən danışmağı unuduram əslində. Yəni danışmıramsa bilin ki sırf həyəcandan danışmıram. Yəni deməyə sözüm yoxdur falan məsələsinə görə deyil. Deməyə əslində çox sözüm var. İstəyirəm əslində belə bir oyunun bizim ölkədən yaratsın kimsə. Çox istəyirəm belə bir şeyin. Niyə də yox yəni? Ayda it qızı gəldi. Bu hansı it qızıdır? Birinci, ikinci, üçüncü, təzəsidir mi, yoxsa köhnələrdəndir mi? Oyun konkret dedi ki, yəni poxtasan da sən, var da yəni. Və başqa da yol qoymur. Sırazı tutdu ya. Deməli tema bilsiz nədir burada? Başa düşdüm. Düyməni vurub yuxarı qalxmalıyam. Sonra təzdən gəlib bu başda suya düşməliyəm ki, qız gəlsə mənim yanıma. Sadəcə belə bir sual yaranır orada. Mən düyməni təzdən söndürməliyəm. Ya yox. Yəni açdıq. Bu dəqiqə açdıq. Hə, düzdür. Bu dəqiqə açdıq. Başa düşdüm. Bu dəqiqə açdıq. Biz açdıq bunu. İndi aşağı düşəndə bağlayacağıq. Və belə, it qız da qalır orada. Mən də suda ölürəm. Yox, mən... Bilə, mən onun arasında qaldım. Hayda, nə pis ölüm idi, ala. Son moment girəşsən ki, utdum da, pisada keçdim. Yox, nax sənə baxlava. Bro. Əsəl o səsin vaxtı idi, yəni. İt qızına bax, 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 sürətlənir, Sürətlənir, Nəysə. Gəl görmə, gəl. Gəl. Gəl, ay görməmiş, gəl. Yapış. Qalasın elə yapışa, yapışa. Ha, yox, yuxarı qalx, ala. Boğuldun, ala, ala, boğuldun. Nərbəla. Hə, sözünə gəldi Nərbəla. Az qala boğulurdu ya Nərbəla. O boyda zibilin əlindən qaçmışsan, gəl bir də burada suda boğul. Sudun içində havasızlıqdan boğul. Yox, elə olmaz. Bələ, o qızlar mənə yaman bezdirdi. Yoxdur başqa düşmənim. Yekə akula, balıq. O daha... Ay bilə, ay bilə. Yox! Nə istəyəm məndən?
Ne oldu ala? Ağzından öp hava ver. Ağzından öp hava ver. Öldüm ala. Öldüm. Öp hava ver deyim hə. Məsəl üçün həqiqətən nəsə bir yaxşı. Nə oldu ala? Belə də olmalıydı. Oğraş töpüb hava verir. Sən öl. Sən öl, elə gördüm orada, oxşuyurdu. Aha, o nədir? Başımıza papaq taxdı. Yox, qarnımıza papaq taxdı. Blə, nə baş verir hala? Nə baş verir? Aa, balıqlar gəldi. Uyda. What the hell? Nə oldu, öldüm mən? O nə idi qarnımıza taxdı qız? Tok. Qız niyə qarnımıza şlanq soxdu? Öpdü bizə hava verdi. Öpdü mü, hava mı verdi? Nə elədi, nə pox yedi?